Bugün əmək pensiyaları iki hissəyə bölünür. Bunu Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirinin müavini Anar Əliyev parlamentin ötən gün keçirilən plenar iclasında deyib. Nazir müavini bildirib ki, hərbi qulluqçuların əmək haqlarının artımı həyata keçirildikdə pensiyalarının məbləği artır. Ancaq ümumi əsaslarla pensiyaların məbləği isə hər il dövlət başçısının müvafiq sərəncamları ilə indeksasiya əmsalı tətbiq olunmaqla həyata keçirilir. Dəyişikliklərdə heç bir halda hərbi qulluqçuların pensiya təminatının azalmasından söhbət getmir. Əksinə, bizim təklifimizin mahiyyəti ondan ibarətdir ki, hərbi qurumlarda çalışan şəxslərin pensiyalarının məbləği əmək haqları artandan artana yox, hər il indeksasiya edilsin.